Salam, əziz şagirdlər və abituriyentlər, növbəti 4-cü testimizə diqqət eləyək. Biz heç nəyə fikir vermədən irəliləyirdik. Cümləsində zərflik nə ilə ifadə olunmuşdur? Gəlin, ilk olaraq təhlil edək cümləmizi. Nə edirdi? İrəliləyirdi. Bu olacaq bizim cümləmizin xəbəri. Kim? Biz. Biz necə, nə cür, nə tərzdə irəliləyirdi? Heç nəyə fikir vermədən irəliləyirdi. Burada hamısı birlikdə olacaq tərzi hərəkət zərfliyi. İndi baxaq görə bizim zərfliyimiz nə ilə ifadə olunub? Fikir vermədən. Burada, əziz dostlar, madan mədən feili bağlama şəkilçisidir və heç nəyə fikir vermədən hamısı birlikdə feili bağlama tərkibi əmələ gətirmişdir. Baxırıq variantlarımıza feili bağlama tərkibi B variantı.